bir reportaja keçid alacaq dostlar. Belə ki, illərlə işləyib fərdi hesabının sığorta hissəsində kifayət qədər pensiya kapitalı toplanan elə vətəndaşlarımız var ki, pensiya yaşına çatmadan dünyasını dəyişirlər. Bəs pensiya yaşına çatmadan dünyasını dəyişən insanların pensiya kapitalı qanunla kimə verilməlidir? İnsanlar işləyirlər və bunun müqabilində aldıqları məvaciblərdən vergi tutularaq pensiya kapitalına yönəldilir. Bəs görəsən, vətəndaş vəfat etdikdən sonra həmin pensiya kapitalı hara yönləndirilir? Onun varislərinə ödənilməlidir. Bildiyim qədərilə dövlətin fondunda qalır, ailəyə keçmir o. Vətəndaş olaraq çalışır və o onun şəxsi mülküdür. Onun ailəsinə çatmalıdır. Mən bilən müəyyən yaşa qədər övladına verilir. Övladı 17 yaşına çatana qədər. Yəni ki, o verilir. Vəfat eləyən adamlarda da heç eşitməmişəm ki, onun ailəsindən kimsə desin ki, anam öldü, atam öldü, yaxın nənəm öldü. Onun pensiyası, öldü pensiyası bizə verilir. Kapital verilmir. Yığılan kapital qalır elə. Vətəndaşın fərdi hesabının sığorta hissəsində toplanan pensiya kapitalından yalnız pensiya məqsədləri üçün istifadə oluna bilər. Bəs kimlərə hansı şəkildə verilir? Həmin şəxs vəfat etdiyi yaxud həlak olduğu halda toplanmış pensiya kapitalı onun öhdəsində olan ailə üzvlərinə. 18 yaşına dək əyani təhsil alan 23 yaşına dək övladlarına, 18 yaşına çatana dək əlilliyi müəyyən olmuş 18 yaşından yuxarı əlilliyi olan övladlarına, pensiya yaşına çatmış yaxud orqanizm funksiyalarının 61-80% və ya 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş ata və anasına, ərinə və ya arvadına, 8 yaşına çatmamış uşaqlarına, qardaşlarına, bacılarına, nəvələrinə baxan və işləməyən şəxslərə, valideynlərindən biri, əri, arvadı, babası, nənəsi, qardaşı, bacısı ailə başçısını itirməyə görə əmək pensiyası təyin edilərək ödənilir. Göründüyü kimi, şəxsin topladığı pensiya kapitalı o dünyasını dəyişdiyi halda ailə üzvlərinin sosial təminatı üçün istifadə olunur. Göründüyü kimi, şəxsin topladığı pensiya kapitalı o dünyasını dəyişdiyi halda ailə üzvlərinin sosial təminatı üçün istifadə olunur. Pensiyalarda hər ilin əvvəlində indeksasiya nəticəsində edilən artımlar qeyd edilən bu pensiyalara da şamil olunur. Bəli, dostlar, biz bu təqaüd kapitalı ilə bağlı suala da cavab tapdıq və həmkarımız, əməkdaşımız Rəşad Mehdilini də bax, bu xüsusi reportajda görməkdən çox məmnun olduq. Salamlayırıq və uğurlar arzulayırıq. Bəli.